Görürsünüz, o dövlət bunlara diqqət eləmir. İcra hakimiyyəti mən döyüşdə olanı bir dəfə də gəlib qapını döyməyib. Əziz Əzizoğlu. Qardaş, bəlkə nəyəsə ehtiyacın var. Bəlkə ki, balanın nəyəsə ehtiyacı var. Yoldaşın bəs ki, döyüşdədir. Kanalımıza müraciət edən Suraxanlı rayon Hövsan qəsəbəsində yaşayan vətən müharibəsi qazisi Talıbov Emin Eldaroğlu deyir ki, İkinci Qarabağ müharibəsindən qayıtdıqdan sonra bir müddət qayğı göstərsələr də artıq 2 aydır onunla heç bir qurumun maraqlanmadığını bildirir. Qazimiz maddi vəziyyətinin pis olduğunu, kirayələrdə qaldığını, dövlət tərəfindən ona kömək olunmadığını deyir. Qazimiz ölkə başçısından ona ev verilməsi barədə də kömək olmasını istəyir. Daha ətraflı qazimizin özündən işdir. İlk öncə hamıya salam olsun. Mənim Talıbov Emin Eldaroğlu. Qaziyam, biz topuq baş travması, dizimin qəlbəli yırtığı ilə qazi olmuşum. Şurallah indi sağam, salamatam. Bir arada problemlərim var, hələ ki əsəbdə, nə bilim, yerməkdə biraz problemlərim var, o da düzələr inşallah. Mən buradan özümü dəstəkçi kimi göstərib, amma dəstək olmayanlara deyirəm ki, yəni ki, bizim kimi qaziləri unutmayın. Biz hələ ki, 2-3 aydır baxıram ki, daha heç kim bizdən maraqlanmır. 2 aydır demək olar heç kim maraqlanmır. Yəni, bu döyüş deyil ki, 44 gün deyil ki, bu 44 gün biz bilmirdik ki, orada da gələndə sağ qalacaq, öləcək, ya nəsə bir şey olacaq. İndi şükür buradayım, amma baxıram, görürüm ki, heç kim maraqlanmır. İstəyir icra hakimiyyəti olsun, istəyir kənd səviyyəti olsun. İcra hakimiyyəti bizim evə yəyib çıxmışdı, əziz-əziz. Sağ olsun, gəldi. Mavinini, nə bilim, digər insanlara gətmişdi. Gəldi, icra hakimiyyəti bugünə kimi 4 dəfə produkt yollayıb mənim üçün. Onun üçün ayrıca sağ ol. Amma mən kirayədə qalıram, kirayədə heç bu kömək eləmədi. Heç bir maddə çıxardıb cimə qoymadı ki, qardaş, kirayədə qalırsam, get bəlkə bir kömək ehtiyacın olar, nəsə bir şey. Mən kirayədən çıxmışdım əminim. Bax, indi bu çəkilişi eləyən qardaş və bunun kimi qardaşlar mənə yenidən kömək eləyib. Kirayə pulu topalayırlar ki, mən indi hal-hazırda hansısa bir evdə kirayə qalırım. Amma bu dövlət tərəfindən köməkliyə olamam. Mənə qardaşlar tərəfindən köməkliyə olamam. Mən istəyərdim Canab İlham Əliyevə, Mecban Əliyevə, istəyərdim ki, müraciət edeyim buradan. Nəyə görə müraciət edeyim? Mənim evim yoxdur. Hal-hazırda iş fəaliyyətində yoxdur. İstəyərdim mənə bir dəstək dursunlar. Hansısa bir nə bilim, balaca bir otaqlı, necə ki, burada bir otaqlı da kirayə qalıram. Elə bir otaqlı bir evdən, nə bilim, bir balaca bir torpaqdan, orada bir daxma tər bir şey olsaydı, mən orada yaşayardım. Mən belə baxıram ki, yəni ki, bu göstərirlər özlərini ki, biz getdik filan yerə, getdik filan yerə. Amma o deyil. Gedirlər, düzdür, gedməyinə gedirlər. Amma dəstək mən görmürüm. Vəziyyətim maddi cəhətdən də, mənəvi cəhətdən də pis. Mən şəxsən mənə tanıyan qardaşlardır, mənim dost tanışlardır, onlar mənə dəstəkdir. Hospitala gedmişəm, hospitalda sənətim mənə yubadılır. Dəhə şəhadətlə mənə vermirlər ki, mən bilim mənə əliliyi düşür-düşmür. Niyə görə düşmür? Belə düşürsə filan səbəblərə görüşür. Düşmürsə filan səbəblərə düşür. Mən niyə düşməli deyil əlili? Məndə diz topu baş travması. Dizimin qəlpəli yırtılır. Niyə düşmürəm? 20 gün döyüşdə oldum. Oktyabrın 5-i getdim. Oktyabrın 5-i getdim, oktyabrın 25-i biz Qubatlıdaydıq. Qubatlı arxı biz gedə almışdıq hər yeri. Mənə vayinkomatdan zəhk gəlir ki, özüm könüllü yermişəm. Vayinkomatdan mənə zəhk gəlir ki, gəl döyüşə. Mən 20 gündür burada döyüşürəm Qubatlıda. Heç kimin xəbəri yoxdur ki, mən döyüşdəyəm. Mən orada ölsəydim. Necə olacaqdı? Necə olacaqdı mən bu kişi qalam? İcra hakimiyyəti mən döyüşdə olanda bir dəfə də gəlib qapını döyməyib. Kənd səviyyəti gəlib bir dəfə də qapını döyməyib. Samir, gəlib bir dəfə qapını döyməyib, qardaş, bəlkə nəyəsə ehtiyacın var, bəlkə ki, balanın nəyəsə ehtiyacı var, yoldaşın bəs ki, döyüşlədir, oğlun döyüşlədir, bəlkə diyan olub, heç kim deməyib. Mənim iş yerim, Prime şirkəti var, Çağlar bəy, mən ona burdan, belə bir çıxmasın, təşəkkür eləməyim azdır, yəni ki, onu öpüb uzaqlayıram, çünki o adam mən işləməyə, mən işdən çıxarmır. Hətta maaşımı da bacardığı qədər köçürür ki, bəs mən kirayəmi, mən yeməyimi qazanım. Mən halbuki ona zəng eləmişəm dekabr ayında ki, daha mənə pul köçürmür, ehtiyac yoxdur. Mən daha işləmirəm.
nədir, döyüşdə deyil. Amma bu adam onu eşidə-eşidə bu Çağlar bəy Prime şirkətidir, şirkətini işlədir. O adam hələ də mənə kirayə pulunu kömək edir. Mən produğuma biraz kömək edir. Qardaşımın sözünü dəstəkləyirəm. Çünki hara gedirib bizi yönəldirlər. Mən 5 dəfə prezident aparatına getmişəm müraciət eləmək üçün. Prezident aparatının qarşısında bizi var yönləndiriblər başqa yerə. Bir hansan gedirəm prezident aparatının qarşısına görəm bizi yönləndirirlər başqa yerə. Niyə də niyə, nəyə görə? Çünki biz belə bir prezidentimizin bir əmri ilə biz könüllü olaraq bu xalqlara prezidentimizin səsinə səs verib. Biz döyüşə edib, 44 gün döyüşdə iştirak edib. O döyüşdə torpaqlarımızı azad edib gəlmişiksə. Mən bir dəfə gedmişəm, 5 dəfə gedirəm prezident aparatına, 5-ci dəfə mənə var, bax polislər başqa-başqa yerə yönləndirilir. İmkan verirlər ki, prezident aparatında bir dənə var, şəxsi sözümüzü deyə biləcəyimiz bir adama bir dənə söz dərdimizi danışaq ki, bizim dərdimizə bir dərman olsunlar. Birinci xanımımız Mehriban xanımdır. Biz xahiş edirik ki, bizim səsimizə səs versinlər. Bizim kimi uşaqlar çoxdur, həqiqətində çoxdur. Bu məmurlar bizləri incitirlər.